Cəfər Sadiq əleyhissalamdan Əhl-i Beytin haqqında, babaları və evladları haqqında göstəriş və tövsiyə vardı. İmam buyurur, Bismillahirrahmanirrahim, İttəqullah və azzimullah. Deməli, Allahdan qorxun və Allahı əzəmətli sayın. Allahdan qorxun, Allahı əzəmətli sayın. Həmin bu əzəmət mövzusunda Allahın bütün sifətlər mövzusu var. Yəni, Allahı təzim mövzusu nə iləndir? Ad və sifətləri ilə və göstərişləri ilə. Bu, özü geniş bir mövzudur. وَعَظِّمُوا رَسُولَهُ Və Allahın göndərdiyi elçini də əzəmətli sayın, əzəmətli tutun. وَلَا تُفَضِّلُوا عَلَى رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَعَلِهِ وَسَلَّمَ أَحَدًا Peyğəmbərdən yuxarı heç kimi tutmayın. Deməli, burada bir gözəl işarə vardı. Allah yaratdığı bəndələr arasında istər mələkələr olsun, istər cinlər olsun, istər insanlar olsun, Peyğəmbərimizdən əfzəl kimsə nədir? Yoxdur və ola bilməz. Kimisə Peyğəmbərdən dolayı yolla, yəni kimsə cürət eləyib deyə bilmir ki, məsələn, filankəs Peyğəmbərdən ağıllı olub, filankəs Peyğəmbərdən tədbirli olub, filankəs Peyğəmbərdən, məsələn, ictimai işlərdə daha uzaq görən olub. Bu sözləri açıq-aşkar deyə bilmirlər, dolayı şəkildə amma deyənlər çoxdur. Amma İmam Cəfər Sadiq əleyhissalam, Əhl-i Beyt imamları Peyğəmbərimizin haqqında fikir budur ki, Peyğəmbərdən əfzəl heç bir şeydə, istər iqtisad olsun, istər ictimaiyyət olsun, istər hərbi durum olsun, istər idarə etmə olsun, nə olur olsun, Peyğəmbərdən əfzəl həyatın heç bir çalarında kimsə yoxdur. Hətta Həzrət Əli əleyhissalam ki, biz şiyələr onun fəzilətinə, əzəmətinə etiqadımız vardı. Həzrət Əli əleyhissalam Üsul Kafidə hədis var. Bir yahudi Həzrət Əli əleyhissalama suallar verir və Həzrət Əli əleyhissalam da o sualları kamil şəkildə cavablandırır, yahudini razı salır. Yahudi belə bir söz deyir. Əntə nəbiyyum minəl ənbiya. Sən peyğəmbərlərdən birisənmi? Yəni, elə təsəvvür edir ki, qarşısında peyğəmbər oturub. Həzrət Əli əleyhissalamın cavabına baxın. Həzrət Əli əleyhissalam deyir, Ənə əbdun min əbidi Muhammed. Salavat. Allahumma salli ala Muhammed və ali Muhammed. Peyğəmbər huzurunda olan qullardan biriyəm. Peyğəmbər huzurunda olan qullardan biri. Həzrət Əlinin bu kəlməsi və İmam Cəfər Sadiq əleyhissalamın bu kəlməsi eyni mənadadır. Peyğəmbərimizdən üstün, əfzəl kimsə ola bilməz. Hansı mövzuda olursa olsun, kimisə Peyğəmbərdən ağıllı, tədbirli, uzaq görən kimsə, yenə deyirəm, açıq-aşkar deməyə cürət tapmırlar. Amma dolayı deyənlər var. Misal çəkin, misalla aydın olsun. Çox təəssüflər olsun, ən qədim mənbələrin birində bu məsələ xurma məsələsi kimi tanınır. Deməli, Peyğəmbərimiz Mədinədə olduğu dönəmdə Mədinə əhli gəlir Peyğəmbərimizlə məsləhətləşməyə. Təkrar edir, amma mən bu hədisi qəbul eləmirəm. Bu hədis batil hədisdir. Yəni, bu hədis dolayı yolla Peyğəmbərin iqtisadi və yaxud belə deyə də idarə etmədən başı çıxmamağına gətirir, çıxarır. Bu batildir, yenə təkrar edirəm. Bu hədis və bu hədis kimi hansı kitabda olur olsun, hansı alimin olursa olsun, batildir. Mən qəbul etmirəm. Kimlərsə qəbul edirsə, özü üçün edir. Bu dolayısı Peyğəmbəri aşağılamaqdır.
səhvdir, batildir bu hədis. Biləsiz deyə danışıram ki, hamı elə bil, təsəvvür var ki, cəmatda alimlər hələ Peyğəmbəri çox istəyirlər. Xeyr, elə şey yoxdur. Dolayı yoldan Peyğəmbəri aşağılayanlar da var. Nəuzu billah. Deməli, Mədinə əhli gəlir Peyğəmbərin yanına ki, ya Rəsulallah, sən Allahla bağlı bir adam. Təbirun nəxil, təbir nədir? Təbir tozlandırmaya deyilir. Yəni, bitkiləri tozlandırmağa ki, meyvə versin, bar bəhər versin. Ərəb dilində deyərlər təbir, həmzə ilə. Amma aynla oxusa mənası dəyişiləcək. Təbir başqa, təbir başqa. Təbir yəni tozlandırma. Gəlirlər Peyğəmbərin yanına ki, ya Rəsulallah, bu bitkiləri tozlandırmaq üçün bizə bir üsul öyrədi, yol öyrədi. Ki, məsələn, öz bildiyimizdən fərqli olsun və daha yaxşı məhsul, bar bəhər götürək. Hədisdə gəlir ki, Peyğəmbər onlara müəyyən yolu gedir. Məhsul vaxtı yetişəndə həmişə özləri, məsələn, 50 kiloqram xurma əldə eləyərdilərsə, indi 5 kiloqram heç əldə eləyə bilmirlər. Gəlirlər Peyğəmbərin hüzuruna ki, ya Rəsulallah, axı biz sənə məsləhətləşdi, bizə xeyir verəsən, o Mədinə əhlinin var bəhəri, demək olar ki, yoxdur, siz dediyiniz üsul əməl eləmişik. Həmən o üsulla da bir şey əldə eləyə bilməmişik. Hədisdə belə gəlir, fəəəradı anhum, Peyğəmbər üzünü çevirir onlardan və belə bir söz deyir, əntum ədra bi dünyakum, dünya işlərini məndən yaxşı bilərsiniz. Yaxşı bilmirsən, niyə məsləhət verirsən? Adama söz deyirlər. Peyğəmbər cəmatı aldadarmı? Bilmədiyi şeyi danışarmı? Hələ özü Quranda cəmata deyir ki, bilmədiyinizi deməyin, danışmayın. Quran ayəsidir. Belə deyək də, əkinəcək mövzusunda, bu bitki mövzusunda Peyğəmbərin elmi yoxdur, bilmədiyi şeyə fətva verir, cəmata yol öyrədir. Cəmat da həmən o yolla xətaya və ziyana gedirlər. Və sonra da bir neçə aydan sonra üzün çevirir cəmata ki, siz dünya işləri məndən yaxşı bilərsiniz. Dünya işini bilməyən Peyğəmbər olarmı? Bu dünyanı necə idarə eləyəcək? Gör, burada oğurluq kəlmə buradadır. Oğurluq, ben yenə deyirəm, oğurluq kəlmə buradadır. Siz dünya işlərini məndən yaxşı bilirsiniz. Məndən soruşduğum bu halaldır, haramdır, bu pakdir, ya nəcisdir. Amma dünyanı idarə eləmək, mən bacarmıram. Mədinə əhlindən kimlərsə yaxşı bacarır, gedin onların yanına. Peyğəmbəri aşağılamaqdır ya yox. Allah Taala buyurur, bu dünya üçün yox, aləmlər üçün göndərmişəm. Aləmlər üçün göndərilən Peyğəmbər bir xurma ağacını tozlandıra bilmir. Onun elmi verilməyib ona. Yenə təkrar edirəm, bu hədis və bu hədisə bənzər hədislər hamısı batildir, səhvdir. Peyğəmbərimizi aşağılayan nə hədis varsa, hamısı nədir? Batildir, qəbul etməməliyik. Amma bəziləri var ki, həmən bu hədisləri əzizləyib saxlayırlar və adını da qoyurlar səhih. Bu hədis nə səhihdir, nə də ki, bir xeyir bərəkəti də yoxdur. Peyğəmbərimizdən əfzən kimsə ola bilməz heç bir şeydə. İmam demir, Peyğəmbər hər şeydə əfzəldir. İmam buyurur, La tufaddilu əhədən, bir kəsi Peyğəmbərdən üstün tutmur. Kim olur olsun, İmam Əli, Fatimə Zəhra, Həsən, Hüseyn, kim olur olsun, Peyğəmbərdən əfsəl kimisə tutmağa icazəmiz nədir? Yoxdur, nə Quranın hökmü ilə, nə də Əhl-i Beytin hökmü ilə. O kəlam ki, o kəlamdan Peyğəmbərin kimdənsə aşağı olma iyi qoxusu gəldisə, o kəlamı qatla qoy kənara.
bilginən ki, o əhl-i beytin kəlməsi deyil. İnnallaha təbarəkə və tə'alə qəd faddaləhu. Allah Peyğəmbəri neyniyib, hər bir xəlqdən üstün qərar verir. Əhibbu əhl-i beyti nəbiyyukum hübbən muqtasidən və la təğlu. Hübb muqtasid nədir? Deməli, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, əhl-i beyti sevmək vacibatdandır. Fatimə-i Zəhra salamullahi əleyha, İmam Həsən əleyhissalam, İmam Hüseyn əleyhissalam və İmam Hüseyn əleyhissalamın nəslindən olan haç imamları sevmək vacibatdandır, müstəhəb deyil, vacibdir. Amma şərti şürutu ilə İmam buyurur ki, hübbül muxtasiddir. Və lə təğlu, qüluv etməmək şərti ilə və iqtisad şərti. Muxtasid nədir? Həddi aşmamaq miqdarında. Allahın və Rəsulunun izin verdiyi miqdar və izin verməmədiyi miqdar. İzin vermədiyi miqdar nədir? Əhl-i beytə münasib olmayan məqamı Əhl-i beytə verib və o məqam çərçivəsində onu sevmək. Bir-iki gün bundan əvvəl Nəsiminin haqqında tədbir vardı. Demək olar ki, Azərbaycanın, Türkiyənin, İranın, Özbəkistanın, bütün o Nəsimi sevər və yazar kim varsa hamısını toplamışdır orada. Yüksək səviyyəli bir tədbir idi. Şeyx Allah Şükür Paşazadənin belə deyək, təşəbbüsü ilə alınmışdı. Orada bir neçə şey diqqətimi cəlb elədi. Deməli, şeyxə söz verildi, danışsın. Mən diqqətlə baxıram, izləyirəm. Biraz Nəsiminin həyat tərzindən oradan buradan danışdı şey. Sonra belə bir söz dedi, o sözə baxanda ilk ibtidada hamını demək olar ki, gülmədilər, amma buğaltı gülənlər oldu. Və qınamıram, çünki belə deyə də başa düşməməzdi səbəb olur ki, insan müəyyən xoşa gəlməz addımlar atsın. Amma izah verəndən sonra hamı tədbirin axırına qədər onun sözün formadan formaya sala-sala özlərinə giriş elədilər. Necə? Şeyx qayıtdı, dedi ki, Sovet hökumətinin dövrünündə yaşamışıq. Hamının bir Sovet pasportu olaraq, Nəsiminin də bir Sovet pasportu olub. İndi hamımıza təəccüblüdür, amma gülənlər, təbəssüm eləyənlər də indi ola bilsin var ki, necə yəni, Nəsiminin Sovet pasportu var. Çünki başa düşmək lazım ki, məqsəd nədir? Aleykum salam. Məqsəd nədir? Bir Nəsiminin yox, hətta mən əlavə eləyərdim, başqa xalq şairlərinin də Sovet pasportu var. Bu Sovet pasportunu onlar öz xoşuna almayıblar, onlara məcbur veriblər. Şeyxin belə deyədə, o çıxışının qısasını deyirəm. Yəni, Nəsimidir və yaxud götürdünə Abdullah Şaiqdir, qeyrisidir. Bunların şeirləri Sovet dönəmində Allahsızdır, dinin əleyhinə, mollanın əleyhinə, şəriətin əleyhinə, belə deyə də, din zəncirini qırıb azadlıq istəyən vətənpərvər oğullar. Həmən bu şəxslərin pasportu, hansı pasportdur? Sovet pasportudur. Amma həqiqətən mi bunlar Sovet pasportu daşıyıblar? Yox. Bunlara bu şəxslərin elə bir həyat yaradıcılığına baxsın, görərsən ki, bunlar heç Sovet pasportu daşımıyor. Bunların pasportu belə olub. Lə iləhə illallah, Muhammed Resulullah və Əliyyən belə. Azərbaycanı Azərbaycan kimi tanıdan o dahilərə Sovet hökuməti məcbur pasport verirdi, kimlik verirdi ki, bunlar da elə bizim dediyimizi deyir. Bunlar da bizdən həm fikirdilər. Amma
şeyxin orada bir neçə gözəl açıqlaması oldu. Düz şair deyil, qəzəlxan deyil, o sahənin adamı deyil. Amma mülahizələri çox xoşuma gəldi. Məsələn, heç o şairlərin diqqət eləyə bilmədiyi bir məsələyə toxundu ki, Nəsimi öz şeirlərində başqa peyğəmbərlərlə belə deyə də özünü bərabərləşdirməyə çalışıb. Məsələn, Yusuf mənəm, İbrahim mənəm, o da atılan İbrahim mənəm, Misirin şahı Yusuf mənəm və buna bənzər bir neçə peyğəmbərlə özün müqayisə eləməyə cəhd edib. Amma Peyğəmbərimiz və Əhl-i Beytlə müqayisə eləməyib özü. Həmşə onlara çatanda onların qulu. Deməyib, mən Yusifəm, mən İbrahiməm, yox. Mən Peyğəmbər və Həzrət Əli Aleyhisselam, xüsusən bunlara çatanda qul hesab edib özü. Və Nəsimini ən hamının yadında qalan bir şey budur ki, ən əl-həq, yəni, haqq mənəm, yəni Allah mənəm, nəuzu billah. Bir də ki, bu cahana Nəsimi sığmır. Bunlar da nə məqsədlə istifadə olunur? Nəsiminin o qədər gözəl sözləri var ki, onlar hamısı qalıb kənara. O küfür iyi gələn, kafirlik deyil ə bu. Çünki orada izahlar da verildi ki, o haqq dediyində məqsəd nədir? Əgər şəxs Allahlıq iddiasındadırsa, əgər şəxs belə deyədə, haqqın özüdürsə, onda bəs niyə görə Allahın haqqında, məsələn, və Allah Rəsulunun haqqında çatanda deyir ki, mən onun o qapısının quluyam. Allah qapı qul mu olar? Onları yığanda hamısını birə görərsən ki, Nəsiminin şirklə heç bir əlaqəsi yoxdur. Sadəcə olaraq Sovet hökumətinin verdiyi bir pasport idi. Və o pasportda ləğv olunması üçün belə bir tədbirlərin keçirilməsi zəruridir. Yəni, başqa bir sözlə, hubbul muqtəsid, əhl-i beytə layiq olan miqdarda sevgi göstərilməlidir. Əgər onlara o miqdardan artıq, məsələn, İmam Əliyə peyğəmbərliyi verəsən, peyğəmbərimizə Allahlıq verəsən, nəuzu billah, bu şeylər nədir? O hubbul muqtəsiddəndir. La təqlu, qüluvva gedir. Qüluv vəhlidir, Peyğəmbər vəhl-i beytin haqqında aşırı həddə yetmişlərdir. Və imam buyurur ki, sevin, amma miqdarında qüluv etməyin. Deməli, biz dediyimizi deyin, biz demədiyimizi deməyin. Burada da çox gözəl bir məqama toxunur imam. Yəni, imamların adından, Peyğəmbərin adından, əgər Peyğəmbər imam o sözü deyibsə, desün, imam buyurur ki, siz də öləcəksiniz, biz də öləcəyik. Əgər biz dediyimizi demişsizsə, Allah hər bir canlını dirildəndə bizlə bir yerdə olacaqsınız. Allah istəyən yerdə. Əgər biz deməmişik, bizim adımızdan bu sözləri deyirsizsə, onda bizlə bir yerdə olmayacaqsınız. Adicə Əhl-i Beytin adından danışmaq özü insanı ya Əhl-i Beytlə bir yerdə eləyir, ya da insanı Əhl-i Beytdən neynir, ayırır, kənara salır. Allaha and verirəm İzzət Cəlalına xatir, bizi Əhl-i Beytdən Quranla uzaq salmasın. Allah və Rəsuluna təzim edənlərdən qərar versin. Vətənimizi Allah Taala əmnəman qərar versin. Xəstələri Allah Taala şəfa, xəstələri Allah Taala şəfa, xəstələri Allah Taala